Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Ucar rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə Bakı şəhər sakini əvvəllər narkotiklərlə əlaqəli cinayətlərə görə məhkum olunan İlqar Gözəlov saxlanılıb. Ondan 2 kiloqramdan artıq tiryək və marixuana aşkarlanıb. Araşdırmalar zamanı İlqar Gözəlovun maddi gəlir qarşılığında narkokuryerlik etdiyi müəyyən edilib. Mən tanış olduğum bir vətəndaş məndən xahiş edir ki, oradan narkotik maddəni götürüm, tiryək və marixuananı çatdırım. Mən onu gətirdiyim zaman Ucarların polis idarəsinin əməkdaşları məni saxladı və üzərindən bu çıxdı. Faktla bağlı Ucar rayon polis şöbəsində cinayət işi başlanılıb. Saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.